Aparıcı Vüsalə Əlizadə prodüser Oqtay Əliyevin efirdə ölüm xəbərini açıqlayarkən hislərini cilovlamasını yanlış anlayanlara cavab verib. Bu barədə o Instagram hesabında açıqlama yayıb. Xəbəri efir bitənə yaxın mənə dedilər. Həmo bilir ki, belə bir acı yaşamışam. Amma efirin öz qanunları var. Acılarını gizlə və gülümsə. Bu insan bir başqa əziz idi. Xəbəri boğula-boğula dedim, amma inanmadım. Özüm morqa gedən edək. Çox xeyir. Elveda dəyərli insan. Müasir televiziyanın danışan dili. İlk addımlarımla bu yana məni dəstəkləyən Oqtay müəllim. Qeyd edək ki, Vüsalə Oqtay Əliyevin sahib olduğu Soy Production-ın müəllifi olduğu bir çox layihələrdə aparıcılıq edib.